Yeni bir məlumatı təqdim edirik. Prezident İlham Əliyev Azərbaycanda dini qurumlara maliyyə yardımı göstərilməsi haqqında sərəncamı imzalayıb. Sərəncama əsasən bu məqsədlə Prezidentin Ehtiyat Fondundan Qafqaz Müsəlmanları İdarəsinə 1 milyon manat, Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan Yeparxiyası dini qurumu, Bakı şəhəri Dağ Yahudiləri dini icması, Avropa Yahudilərinin Bakı dini icması, Azərbaycanda Katolik Kilsəsinin Apostol Prefekturası dini qurumu və Azərbaycanın Alban Udi Xristiyan dini icmasının hər birinə 350 min manat, habelə digər qeyri-İslam dini icmalarına maddi dəstək məqsədi ilə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabiliyində mənəvi dəyərlərin təbliği fonduna 350 min manat ayrılıb.